Filippinin mərkəzi və cənubunu cənginə alan Hagupit qasırğası 650 min nəfəri evini tərk etmək məcburiyyətində qoyub. Takloban sahillərini sürəti saatda 185 km çatan şiddətli küləklə vuran qasırğa bölgədə su basqınına səbəb olub. Filippin Fövqəladə Hallar İdarəsi təbii fəlakətdən zərər çəkən bölgələrə qida və əlavə təhlükəsizlik qüvvəsi göndərib. Qasırğa nəticəsində minlərlə ev istifadəyə yararsız vəziyyətə düşüb. Zərər çəkənlər xüsusi bölgələrdə qurulan çadırlara sığınıb. BMT qasırğadan 5 milyon insanın ziyan çəkə biləcəyini ehtimal edir. Xatırladaq ki, keçən il Filippində Haiyan qasırğası 6300 nəfərin həyatına son qoymuşdu. Almaniya kansleri Angela Merkel Rusiya prezidenti Vladimir Putin'in Avropa İttifaqına üzv olmaq istəyən Şərqi Avropa ölkələrinə maneçilik törətməkdə ittiham edib. Almaniyada yayımlanan Die Welt am Sonntag qəzetinə müsahibə verən Merkel, Putin'in Avropa İttifaqı ilə tərəfdaşlıq müqaviləsi imzalayan Gürcüstan, Moldova və Ukrayna üçün çətinlik yaratdığını bildirib. Merkel, Rusiyanın 1994-cü ildə imzalanan və Ukraynanın ərazi bütövlüyünü garantiya altına alan Budapeşt memorandumunu da pozduğunu qeyd edib. Almaniya kansleri sadəcə Rusiyanı deyil, ən vacib müttəfiqlərini də tənqid atəşinə tutub. ABŞ-da polis zorakılığına qarşı etiraz aksiyaları bir neçə şəhərdə 4-cü gündür ki, davam edir. New York-dakı Grand Central dəmir yol vağzalında yığışan onlarla aksiyacı Eric Garner adlı silahsız qara dərili gəncin polis tərəfindən boğularaq öldürülməsinə etiraz edərək "Xahiş edirəm, dayan, nəfəs ala bilmirəm" şüarı səsləndirib. Aksiya zamanı polislə hər hansı qarşı duruma baş verməyib. Paytaxt Washington və Detroit şəhərləri də bənzər aksiyalara səhnə olub. Zəncirlərin də həyatı əhəmiyyətlidir. Sevginin rəngi yoxdur kimi şüarlar səsləndirən aksiyacılar ədalətin yerinin tapmasını tələb edib. Kaliforniya və Berkeley-də keçirilən nümayişlərdə isə aksiyacılarla polis arasında yaşanan qarşı durmalarda ətrafdakı mağaza və iş yerlərinə ciddi ziyan dəyib. Çin, Braziliya ilə birlikdə təkmilləşdirdiyi Sibers 4 Pekini ölkənin şimalında yerləşən Taiyuan Pek mərkəzindən orbitə buraxıb. İki ölkənin 1988-ci ildə başlatdığı Sibers proqramı meşə sahələri, su hövzələri və kənd təsərrüfatı sahələrinin müşahidə edilməsi, planlaşdırılması və idarə edilməsini qarşısına məqsəd qoyub. Sibers 4 Pekinin Çinin yerli istehsalı olan uzun yürüyüş raketi ilə buraxılan 200-cü Pek olduğu açıqlanıb. Haiti'də prezident Michel Martelly və baş nazir Lorenz Salvador Lamotte'nin istefasını tələb edən müxalifət meydanlara axın edib. Seçkilərin təxirə salınmasına etiraz edən aksiyacılar Amerika Birləşmiş Ştatları və Kanadanı ölkələrinin daxili işlərinə qarışmaqda ittiham edib. Etiraz aksiyası zamanı zorakılı hallarda baş verib. İtaliyada məşhur La Scala operasının premyerası Milan küçələrini sözün əsl mənasında döyüş meydanına çevirib. Hər il operanın açılışı səbəbilə bütün nəzərlərin sözü gedən şəhərə yönəlməsini fürsət bilən aksiyacılar narahat olduqları məsələlərlə bağlı etiraz aksiyaları keçirir. Bu iki nümayişlərdə isə İtaliya hökumətinin keçən həftə qəbul etdiyi və işdən çıxarma prosesini asanlaşdıran sanksiyasına etiraz edilib. Polisli aksiyacılar arasında baş verən qarşı durmalarda çox sayda insan yaralanıb. Qeyd edək ki, La Scala operasının premyerası Avropanın ən böyük mədəni fəaliyyətlərindən biri hesab edilir. Bu iki açılış mərasimində İtaliyanın Mədəniyyət Naziri ilə yanaşı Beynəlxalq Valyuta Fondunun prezidenti Kristina Lagarde də iştirak edib.